sayılı tam orta məktəbdə şəhidimiz Əmir İlhamoğlunun ölümsüzdə kitabının təqdimat mərasimi keçirilmişdir. Həmin təqdimat mərasimində Elçin Lambaranski də tanınmış vətənpərvər oğlumuz da burada iştirak edir. Onun da həmin bu tədbirdən üstündə sözləri var, bunu eşitdik. Mən əvvəla sizə təşəkkür edirəm İnkişaf TV-yə. Daima əvvəldən demişəm, bizim yanımızda olursunuz. Bütün tədbirlərimizi işləndirirsiniz və təmənnasız yerləşdirirsiniz sosial şəbəkələr üzərindən, YouTube kanalı üzərindən və s. Allah sizdən razı olsun, komandanızdan razı olsun. Bəli, bugün əlimdə tutduğumuz kitab Ölümsüzlər kitabıdır. Şəhid Əmirov Kazımın belə deyək, ruhuna həsr olunmuş bir şeir kitabıdır. Şeir kitabının müəllifi bizim gənc ziyalı qardaşımız Elşad Baratdır.